Azərbaycan Silahlı Qüvvələrinin Ermənistanın təxribatına cavab olaraq gördüyü əks tədbirlər nəticəsində Ermənistan tərəfindən ölən və yaralananlar var. Xəzərxəbər az xəbər verir ki, Erməni Kivinin yaydığı məlumata görə Azərbaycan ordusunun cavab tədbirləri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin azı 10 hərbiçisi yaralanıb. Yaralı hərbiçilər Martuni'də xəstəxanaya yerləşdirilib. Onlardan dördünün vəziyyəti ağır olduğundan təcili İrəvana aparılıblar. Ermənistan Müdafiə Nazirliyi itkilərin olduğunu, lakin rəqəmlərin dəqiqləşmədiyini bildirib. Xatırladaq ki, sentyabrın 12-sində gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddini daşkəsən Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib.